Bəli, mənim əziz dostlarım, demək olar ki, videomuzun sonuna gəldik. Birazdan videomu bağlayacağım və dediyim kimi, yəni gələn dəfə sizə mən etüddən də danışacağım. O da çox maraqlı bir mövzudur. Hətta bununla bağlı həm shorts videolarımı da izləməyə davam edin. Bütün videolarımı izləyin, rəy yazın, abunə olun kanalıma. Əziz dostlarım mənim və dərslər üçün də Instagram və TikTok demədən mənə mesaj yaza bilərsiniz. Alta linkini buraxmışam. Bəli, əziz dostlarım mənim, dediyim kimi, gələn dəfə etüddür. Yəni gələn dərslərdə etüddür, o da maraqlıdır. Ondan sonra emosiya göstərməkdir. Və bu kimi şeylərdir. Bunun haqqında da mən həm shorts videosu çəkəcəm, maraqlı shorts videolarımı çəkib canlandıracağım. Onları da mütləq izləməyə davam edin və bu videolarımı da mütləq izləyin həmişə və bu videolarımda da mən həmin o emosiya olsun, etüd olsun və digər texnikalar olsun, onlar haqqında videolar çəkib, belə uzun videolar da çəkib paylaşacağım. Dəstəyinizi gözləyirəm hamınızın. Bugünkü mövzu maraqlı mövzudur. Dediyim kimi, sadəcə texnika ilə oynamaq olmaz, müşahidə eləmək lazımdır. Sadəcə sizə bir obraz veriləndə o obrazı canlandırmaq üçün yox. Bu sənətdə gəlmək istəyirsinizsə, artıq ilk addımınızı atmışsınızsa, aktyor kimi düşünməyiniz lazımdır. Aktyor kimi oyanmağınız, aktyor kimi yatmağınız lazımdır. Hər zaman, hər an, hər yerdə müşahidə eləməyiniz lazımdır. Sadəcə dediyim kimi, sizə verilən obrazı oynamaq üçün yox. Mən bu obrazı oynadım, bitdi. Artıq gələn obraza görə kimi mən boş durum. Xeyr, siz hər zaman müşahidə eləməlisiniz, öyrənməlisiniz. Aktyor sənəti öyrəndikcə bitən sənət deyil. Öyrəndikcə davam edən, sürən bir sənətdir. Məsəl üçün, mən belə deyim sizə, fikirləşin ki, 3 nəfər durub, söhbət edirlər bir səhnədə və 2 nəfər daha sonra bu adamın sözü çatdı, o sözünü deyir, amma buna yox, bu birisinə deyir. Bunlar artıq bir-birinə danışırlar, deyişirlər. Burada qıraqda qalıb, durub, səhnənin içində də amma danışmır. Bu o demək deyil ki, o danışmırsa artıq istədiyi hər cür hərəkəti həyata keçirə bilər, boş dura bilər ki, mən onsuz da bu dəqiqə belə deyim də, oynamıram, sadəcə durmuşam, onların oyununa baxıram. Yox, o hələ də öz obrazını orada qorumalıdır və məsəl üçün onların sözünə reaksiya verməlidir, ya təbəssüm etməlidir, ya kədərlənməlidir, yeri gələndə ağlamalıdır. Yəni sırf mən hal-hazırda mərkəzdədir, işin mərkəzində deyiləm deyə obrazdan çıxmamalıdır. Necə gəldi hərəkət eləməməlidir. Və bu aktyor sənət də oyun kimi. Yəni mən obrazımı oynadım, qurtardım, artıq yenidən bu sənətdə nəsə öyrənməyi dayandırım, öz üzərimdə işləməyi dayandırım, müşahidə eləməyi dayandırım. Xeyr, elə bir şey olmamalıdır əziz dostlar. Aktyor sənəti belə bir sənətdir. Bəli, mən bugün sizə bundan xırdalığından danışdım və artıq gələn dərslərdə də dediyim kimi etüddən danışacağım, emosiyalar, texnikalar, maraqlı işlərimiz hələ də olmağa davam edəcək. Ondan sonra lap gələcəkdə film təhlilləri, serial təhlilləri də olacaq bizim işimizdə. Bəli, əziz dostlar, bugünkü videolarımızın da sonuna çatırıq. 4 hissəli duyğuya girmək, obrazı sadəcə oynamaq yox, yaşamaq mövzusuydu bu. 4 hissəli çəkdim sizin üçün. Ümid edirəm ki, bəyənəcəksiniz. Bir daha təkrar edirəm ki, kanalıma abunə olub bütün videolarımı bəyənməyi və altına rəy yazmağı unutmayın. Eyni zamanda aktyorluq təhsili üçün də mənimlə alta buraxacağım linkdən Instagram və TikTok DM vasitəsilə əlaqəyə keçə bilərsiniz. Artıq 3 nəfər mən bu videolu dərslərimə başlayandan sonra mənimlə əlaqəyə keçib və dərslər almağa başlayıblar. Onlardan biri də siz olun. Mən hazıram, sizi gözləyirəm. Bugünkü videomuzun sonuna çatdıq. Sağ olun, gələn görüşlərə dək.